bir müddət əvvəl müflis olan tanınmış iş adamı Telman İsmailov, bir vaxtlar sahib olduğu Praga restoranında tanınmış ingilis müğənnisi və bəstəkarı Robbie Williams'ı təhkir edərək səhnədən qovmuşdu. RTV Sfera Aza istinadla xəbər verir ki, bunu jurnalist aparıcı Otar Kuşanaşvili qatıldığı bir şov proqramında xatırladıb. Kuşanaşvili deyib ki, Telman İsmailov Moskvada bizneslə məşğul olduğu vaxtlarda paytaxtda Praga adında restoranı var idi. Kuşanaşvili isə həmin restoranda yeni il şənliyini aparmaq həval edilmişdi. O yeni il şənliyinə dəvət edilən və qanarar kimi bir çamadan pul alan Robbie Williams'ı İsmailovun bəyənmədiyini, buna görə də səhnədən qovulduğunu söyləyib. Mənə Telman İsmailovun köməkçisi dedi ki, yeni il şənliyinə tanınmış bir artist dəvət olunub. Onun kim olduğunu bilmirdim. Köməkçi söylədi ki, artisti qarşılayandan sonra onu grim otağına aparmalıyam və orada olan bir çamadan pulu artistə verməliyəm. Tapşırıldığı kimi artisti restoranın qarşısında qarşıladım. Avtomobildən düşən tanınmış ingilis müğənnisi Robbie Williams idi. Mən çox sevinirdim və həyəcan keçirirdim ki, ömrümdə ilk dəfə belə bir insanı yaxından izləyəcəm. Robbie Williams'ın ifasını Telman İsmailov da izləyirdi. Amma Robbie iki musiqi ifa etdikdən sonra İsmailov əsəbləşdi. Jurnalistin sözlərinə görə tanınmış müğənninin ifasını bəyənməyən Telman İsmailov onun haqqında təhqiramiz ifadələr işlətməyə başlayıb. Mən buna pul vermişəm ki, bunun sifətinə baxın, deyərək əsəbləşdi. Xidmət göstərənlər Robbie'nin məşhur şəxs olduğunu, onu çox insanın dinləmək istədiyini bildirsələr də, Telman İsmailov ayağa qalxaraq əsəbi halda Robbie'ni səhnədən qovmuşdu.